Əvvəllər bizə hamımıza çətin idi, mənə də çətin idi. Sonra məşq eləyə-eləyə biz buna örgəşmişik və indi normal, bizim üçün bu normaldır. Doğru ki, bizə bu rejim birdən çətin olur, amma yenə də də biz əgər nəyisə əldə etmək istəyiriksə, bu rejimlərə dözməliyik ki, Avropada, dünyada birinci yer götürək. Arada əllərimizi tuturuq, bir yerdə dururuq. Və kimdəsə nəsə alınmayanda bir-birimizə dəstək olmağa çalışırıq, deyirik irəli, biraz qalıb, döz, belə-belə və yığışırıq və belə bizdə alınır. İndi biz hal-hazırda Junior Trophy-də çıxış edəcəyik. Biz istəyirik ki, biz yaxşı çıxış edək və qızıl medal tutaq. Azərbaycanın da dəstəyi bizi daha da qürurlandırır. Biz deyərdik ki, Azərbaycanlılar daha çox olsun ki, bu bizə böyük dəstək verir.